Ağdam rayonunda güllələmə faktı qeydə alınıb. Rayonun aşağı yüzbaşlı kəndində 1988-ci il təvəllüdlü Məmmədov Orxan Bəhlulovlu güllələnib. Məlum olub ki, Orxan Məmmədov ölən atasına borclu olan yüzbaşlı kənd sakini Cəbrayıl İsmayılovdan pulu ödəməsini istəyib. Bu zaman onların arasında mübahisə yaranıb. Nəticədə İsmayılov oğlu silahdan atəş açaraq Orxan Məmmədovu yaralayıb. Yaralı Ağdam mərkəzi rayon xəstəxanasına çatdırılıb. Hazırda həkimlər onun həyatını xilas etməyə çalışır. Yaxınlarının Cəbrayıl İsmayılovun Orxan Məmmədovun atası Bəhlul Məmmədova 60 min manat borcu olub. Faktla bağlı araşdırma aparılır.